Yəni mən şəxsən özümün istəyim odur ki, vətəndaşlıqdan imtina edib qardaş Türkiyə dövlətinə köçmək. Qəbul eləməsə o dövlət, ora qəbul eləməsə hansısa bir yoldan ev yox, razıyam. Gedib Afrikada qəbilə şəraitində yaşayaram, amma bu dövlətdə bu cürə sürünmərəm. Kanalımıza müraciət edən Qaya İsmailov bildirir ki, o 44 günlük vətən müharibəsinin ilk günlərindən yaralanıb və əlilliyin qiymətləndirilməsi üçün müraciət etsə də ona imtina gəlib. Qazimiz deyir ki, aidiyyatı qurumlara dəfələrlə müraciət etsə də heç bir nəticəsi olmayıb. Aidiyyatı qurumların laqeydliyinə etiraz olaraq o şəxsiyyət vəsiqəsini yandırıb və əlavə olaraq isə Azərbaycan vətəndaşlığından imtina edərək qardaş Türkiyədən ona vətəndaşlıq verməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar video reportajda. Göygöl rayonunda yaşayıram. Bu problemli qazilərdən biriyəm. Yəni son günlərdə ölkə mediasında çox yayılmış bu qazi problemi söhbət yaşayan insanlardan biri də mən özüm. 2012-2013-cü illərdə əsgər kimi hərbi xidmətini keçmişəm. 2016-2018-ci illərdə aprel döyüşlərindən sonra ordu sıralarına müddətdən artıq kimi kurslardan keçib, müddətdən artıq kimi işə başlamışam. 2018-2021-ci illərdə isə zabitlik kursunu oxuyub, ordu sıralarında zabit kimi xidmət eləmişəm. 27 sentyabr 2020-ci ildə vətən müharibəsi zamanı döyüşün birinci günündə düşmənin minamyot zərbəsindən xəsarət almışam. Ağciyarımın sağ payında iki dərəcə kör qəlpə var. Biri xırda ölçülü, biri 1 santı yarımın, 2 santıma 2 dənə qəlpə var. 10 gün, 12 gün Ağcabədi Mərkəzi Xəstəxanasında, Bakıda Topsubaşov Xəstəxanasında, hərbi hospitalda müayinə və müalicə olunub. Müayinə və müalicəmi yarımçıq qoyub, 10-12 gündən sonra əhvalım özümə gələndən sonra təzən xidməti yerimə döyüşə, xidməti yerimə səngərə qayıtmışam. Üzərindən bəli 6 ay, 7 ay keçdikdən sonra səhhətimlə bağlı yaranmış problemlərdən ötəri hərbi hospitala müraciət eləmişəm. 2021-ci il 28 sentyabrda 156-cı maddənin B bəndinə əsasən qiymətləndirilib. Diaqnozlarım xarici tənəffüs funksiyasının ağır dərəcəli pozuntusu, bir də uzun müddətli posttravmatik stres pozuntusu intihar cəhdi ilə, Allah bağışlasın. Ümumi psixoloji diaqnozlarım F48, F43-1, F44, F34-1-dir. Və Sosial Müdafiə Nazirliyinə müraciət eləmişəm əlilliyin təyinatından bağlı. Üzərindən 10 ay müddət keçməsinə baxmayaraq Sosial Müdafiə Nazirliyinə dəfələrlə əyani komissiyadan da keçmişəm. Gedib, yəni müraciətim də olubdur. Formasiyasının 8-in deyənə kimi 1-2 dəfə, 3 dəfə formasiyasının 8 vurmuşam. İmtina gəlir. Səbəb isə yazılır ki, diaqnozunuz 50 əlaməti təyin etmir. Sivil qaydada bütün müraciətlərim olunubdur. İstəyir Sosial Müdafiə Nazirliyinin özün olsun, Sahil Babayev olsun, istəyir Anar Bayramov olsun, Real Təhsil Agentliyinin sədrin olsun. Buradan göndərdiyim bütün məktubların çekləri hamısı məndə durur. Yəni, Ali Baş Komandana, Vice Prezident Mehriban Əliyevaya, bütün təbəqə üzrə, aidiyyət üzrə bütün orqanların hamısına müraciət eləmişəm dəfələrlə məktub formasında. Siz dediyiniz kimi ki, sivil qaydada müraciət eləmək lazımdır. Heç bir nəticə əldə eləməmişəm, heç bir nəticə olmadı. Mən artıq şəxsiyyət vəsiqəsini istəmirəm. Çünki bir dövlət uğrunda ki, bir vətən uğrunda ki, getsən, canını qoysan, yarımcan qalsan, ortalıqda heç nə yox. Yəni, bu bilmirəm, çox güman ki, qəsdən oldu bunların hamısı. Və bu mənim şəxsiyyət vəsiqəm, bunu atıram yandırdım. Ocaq buradadır. Bu şəxsiyyət vəsiqəsi artıq mənə lazımdır. Çünki mən artıq boğaza yığılmışam. Ölkənin vətəndaşlığı, vətən vətəndir, vətən sabahları yenə vətən problemə düşsün, yenə birinci qaçıb gələnlərdən biri mən və mənim timsalımda mənim kimi oğullar olacaq. Budur diplomumdur. Bu diplomamda heç nə eləmək olmur, heç bir şey yaramır. Ona görə bu diplomu da atıram yandırdım. Lazımdır bu diplomda mənə. Heç bir siyasi partiyanın üzvü deyiləm, siyasi iddiam yoxdur. Sadəcə olaraq Ali Baş Komandan kimi, yəni ən aşağı təbəqədən İcra orqanlarından başladım, müraciət eləyə, ta ki sizin özünüzə kimi Cayna Bağlı Baş Komandanın ki, müraciət elədim, məktubda ünvanladım, vice prezidentə də məktub ünvanladım. Bizi dənə yandırmıram bu sənədlərimi. Biri Ağdamın azad olunmasına görə medalıdır, biri cəsur döyüşçü medalıdır. Bunlar da ki, nə hərbi biletimi, nə bunları qıymaram yandırmağa, çünki əziyyət çəkmişik.
heç olmasa sabahsı günsüz uşağımız özümüz olmasaq da, indi qara maşınlar gəlib bizi aparsalar da, neyin əsələr də uşağımız olmasa gələcəkdə valideyn haqqında səhv düşünür. Yəni mən şəxsən özümün istəyim odur ki, vətəndaşlıqdan imtina eləyib, qardaş Türkiyə dövlətinə köçmək, qəbul eləməsə o dövlət, ora qəbul eləməsə, hansısa bir yoldan eybi yox, razıyam, gedib Afrikada qəbilə şəraitində yaşayaram. Amma bu dövlətdə bu cürə sürünmərəm. Mənim evdə 2 dənə məktəbli uşağım var, mən hər səhər durub onları görəndə, onları dərsə yola salanda, onları dərsdən gələn görəndə, mən utanıram onların üzünə baxmağa. Niyə? Səbəb? Səbəb də odur ki, konkret olaraq ki, bu dövlətin, bu respublikanın, bu vətənin ərazi bütövlüyü uğrunda gedən döyüşlərdə işimdən, canımdan, sağlamlığımdan olmuşam. Səbəb də odur, ayrı heç bir səbəb yox.